Salam hörmətli izləyicilər. Balakən rayonunda yol kəsişməsində yerləşən evi sizə təqdim edəcəm. Və gördüyünüz o binada iki tərəfli yoldur. Torpağı 2.7 sotdur. Və gördüyünüz bu torpaq. Yəni burada 2 mərtəbəli obyektə tikə bilərsiniz. Aşağısı bank, yuxarısı ev. Yəni kimin nə fikri olarsa çox əlverişli yerdə yerləşir. Hamamı, ayaq yolusu, hamısı yeri yerindədir. Qazı, suyu, işığı vardır. Kub canlıdır. Qiyməti 60 bin manatdır. Gördüyünüz pəncərlər tam yola baxır. Yəni, qılavını yola baxır. Yəni, yerində qəşəng obyekt tikmək olardı. Yəni, evi söküb və ya da üstünü qaldırıb obyekt etmək olardı. Qiyməti videonun altında da qeyd olunacaqdır.